Azərbaycanın Xarici İşlər Nazirliyi Türkiyə ordusunun Suriyanın şimalında apardığı hərbi əməliyyatlarla bağlı bəyanat yayıb. Bəyanatda bildirilir ki, Azərbaycan terrorizmin bütün forma və təzahürlərini qəti şəkildə pisləyir və beynəlxalq ictimaiyyətin terrorizmə qarşı mübarizədə səylərini dəstəkləyir. Biz əminik ki, Türkiyə hökuməti tərəfindən bəyan edildiyi kimi, Türkiyə silahlı qüvvələrinin həyata keçirdiyi sülhün mənbəyi əməliyyatı Suriyanın ərazi bütövlüyü çərçivəsində terror riskinin aradan qaldırılmasına, qaçqınların öz evlərinə geri qayıtmasına, humanitar problemlərin həll edilməsinə, sülh və sabitliyin təmin edilməsinə xidmət edəcəkdir.